13 il sonsuzluqdan əziyyət çəkən və ağır vəziyyətdə xəstəxanaya yerləşdirilən qadın 3 əm dünyaya gətirib. Bu barədə Sumqayıt Tibb Mərkəzinin sosial şəbəkə hesabında məlumat verilib. Qeyd olunub ki, bir müddət əvvəl Sumqayıt Tibb Mərkəzinin tabeliyində olan Perinatal Mərkəzə 44 yaşlı Abşeron rayon sakini 31-32 həftəli 3 döllü hamiləliklə daxil olub. Anesteziyologiya reanimasiya şöbəsinə yerləşdirilən pasiyentə 13 il sonsuzluq, vaxtından əvvəl doğuş qorxusu, xroniki tromboflebitin kəskinləşməsi, artroz və ağır dərəcəli anemiya diaqnozu qoyulub. Anesteziyologiya reanimasiya şöbəsinin müdiri Elmar Süleymanovun müalicəsi ilə ağır durumdan çıxmış qadın patologiya şöbəsində müalicəsini davam etdirib. 33-34 həftəsində cərrahi doğuşdan 2 qız və oğlan uşağı doğulub. 1300, 1700, 1900 qram çəkidə doğulmuş üçəmlər neonatal reanimasiya və intensiv terapiya xəstə və yarımçıq doğulmuşlar şöbəsində müalicə alaraq 1975, 2250, 2300 qram çəki ilə evə yazılıblar. ROP müayinə, audiometriya müayinəsində hər hansı problem aşkarlanmayıb, nevroloji və somatik durumları normal olub.